Geçen kanalına hoş geldin. Ben Aysim. Bugün biz normal kıyafet pişireceğiz. Yine bana kömek koyuyor. O için kuşla bulacağım. Bir daha salam herkese. Bugün açılışımızı Aysim elədi. Çünkü bu keksi hazırlamaqda mənə çox kömək etdi. Və sözlərimi de artıq əzbərləyib. Hazırladıqlarımın yanında durmaq artıq ona bəs eləmir, iştirakçısı olmaq istəyir. Aysunumun da dediyi kimi möhtəşəm ətri evi bürüyən brownie dadında keks hazırladıq. Keçək reseptimizə, keksimizə. Demək 3 ədəd yumurtanı 2 stakan şəkərlə yaxşı qarışdırdıqdan sonra 1 dolu stəkan qatığa yarım çay qaşığı soda əlavə edib qarışdırdıqdan sonra onu da şəkər yumurta qarışımına əlavə edirik. Daha sonra bir stəkan duru yağ. Aldığı qədər un və zövqünüzə, istəyinizə görə kakao. Gördüyünüz kimi mən kakaosunu da biraz bol elədim. Çox çünki şokolad dadırdı. Dadmasını istədim. Belə bu qatılıqda gördüyünüz kimi xəmir alınır. Bu portağallar ise artık videosunu sizinle paylaşmışam. Kanalımda bakabilirsiniz. Umidit güçlendiren çok faydalı şirədən kalan portağallardı. 2 günün portağaldı bunlar demək olar ki. Yəni paketləyib soyucuda saxladım. Bu şəkildə gördüyünüz kimi keksimizi portağalın qabığına doldururuq və 180-200 dərəcədə bişir. Mən biraz çox doldurdum. Yəni siz ona fikir verin. Daşdı çünki. Yəni qabarması üçün yer saxlamaq lazımdır. Çox qabarır. Daha doğrusu yəni nəzərimdə tutduğumdan çox qabardı. Bu qədər dəyərli izləyicilərim, bu qədər asan, bu qədər sadə və möhtəşəm bir ləzzət inanın, yəni tam arxeyin ola bilərsiniz, hazırlaya bilərsiniz. Heyran qalacaqsınız bu ləzzətə. Tam brownie keks dadındadır. Gələn videolarda görüşmək üzrə. Allah'a əmanət olun.